xidmət, 20 il xidmət, yəni vətənə xidmət mənim üçün çox zövqlü keçib formada desək, yəni ağır iş olsa da, amma çox şərəfli bir iş. Bizim üzərimizə düşən bir vəzifəni biz yerinə yetirmişik. Vətən o torpağının üzərində doğulan hər bir şəxs onu qorumağa hər zaman hazırdırsa, o sənin üçün vətənindir, o sənin üçün doğmandır, o sənin üçün əzizindir. Bir qazi üçün vətən əzizlərimizin yaşadığı, bizim deyəcəm ki, ana vətən deyirik, anamız qədər sevəcəyimiz, bizim üçün vətən elə bir anlamda hər şeydir. Əgər biz bu vətənin deyilsə vətəndaşıyıq, yəni bu vətən bizim üçün elə bizim hər şəhidimiz bu vətənin bir parçasıdır, hər qazimiz bu vətənin bir parçasıdır. Bir qazi üçün vətən hər şey deməkdir. Vətən biz üçün anadır. Vətən üçün biz əzalarımızı itirmişik və buna görə də peşman deyilik. Anamızı nə də sevirsə, vətən də o cür sevir. Çünki hər iki halda nə ananın, nə vətənin borcu ödənmir. Geridə buraxdıqlarımız döyüş tapşırığında iştirak edən kimi ən təəssüfləndiyim mənim öz şəhid yoldaşlarımdır, qardaşlarımdır. Yəni, onları mən heç vaxt unutmuram. Ən çox doğma, ən şirin, əziz, acı günlərimizi biz öz yoldaşlarımızla dağlarda keçirdik, səngərlərdə keçirdik. Onlar, mən deyərdim ki, hər biri o əsl bu vətənin vətəndaşı idi. Bu vətənin hərəsi bir parçası idi. Onun üçün də onlar heç nə fikirləşmədən, ailələri, uşaqları, əslində onlar hamıdan çox bu vətəni fikirləşən insanlardır. O mənada ki, onlar məhz ailələri üçün, yaxınları üçün, xalqımız üçün, dövlətimiz üçün, bu xalqın daim var olması üçün, müstəqilliyimiz üçün öz canlarını fəda verdilər. Və bilə-bilə ki, şəhid ola bilərlər. Mən deyim ki, bizim elə hər birimizin əslində bilirik ki, biz ixtisasımız, biz kəşfiyyatçılarıq və döyüş vaxtı bizim bilirik ki, şəhid ola bilərik. Bu bizim üçün ən o arzuladığımız, ən uca bir məqamdır şəhid olmaq. Ya şəhid olacaq, ya qazi olacaq. Hər ikisi bizim üçün şərəfdir. Biz bu gün də hazır o ki, gedək işğal olmuş torpaqları azad edir. Və mənim ən böyük arzum odur ki, bir qazi olaraq, bir ehtiyatlı olan zabit olaraq müharibə olsun və ən azından bir kənddə bayrağımızı sancmaq mənə qismət olsun, inşallah. Son dövrlərdə gördük, məsələn, gənclərimizi hansı hisslərlə, öz vətənpərvərlik hisslərini göstərərək insanlara necə köməklik göstərirlər. Qazilərin, şəhid ailələrinin yanında necə olurlar, onları heç vaxt yaddan çıxartmırlar. Biz o gənclərlə görüşəndə hiss edirik ki, bu gənclərin bu auditoriyanın içərisində onlarla
Yeni Raqub Oruzovlar, Murat Mirzeyevlər, Samit İmanovlar, Mühitlər, Pənzərlər, Elvinlər, Fred Asiblər, Allahverdi Bağrovlar yetişir. Bu sevindirici haldır. Gənclik vətənini sevməlidir. Gənclik vətənə, millətinə sadiq olmalıdır. Və necə bizlər 92-93-cü illərdə döyüşən böyüklərimizə baxdıq, addımlar atdıq. Bu gündə o gənclik körpələrimiz hər bir halda bizim kimi insanlardan örnək götürməlidir. Bizim bir düşmənimiz var. Biz Azərbaycanlıyıq. Yəni bizim qanımız damarlarımızda Azərbaycan qanı axır. Bizim məqsədimiz yalnız Azərbaycan torpaqlarını azad etməkdir. Başqa fikrimiz yoxdur. Bizlər bir xalq olaraq, bir millət olaraq, bir fərd olaraq yalnız o vaxtı fəxarətlə deyə bilərik ki, biz əsl Azərbaycanlıyıq ki, biz onda bütün torpaqlarımızı işğaldan azad eləməliyik. Fikir verin, mənim bədənimin bir əzası yoxdur. Yəni, qolum yoxdur. Siz məni qolsuz təsəvvür eləyəndə və qolum yerində olarkən təsəvvüründə hansı hissləri keçirdirsinizsə, bugünkü gün Azərbaycanımızı mən Qarabağsız təsəvvür elə bilmirəm. Yəni, Azərbaycan bir insanın əzasını itirmiş kimi bir görüntü verir. Yəni, biz istəməliyik ki, o Azərbaycanımız yarımsıq olsun. Nəinki Qarabağ, bizim əzəl torpaqlarımızı Allah nəsib eləsin, biz onları geri qaytarız. Bu anı işte ki, biz döyüşə hazırlıq və döyüşə başladıq. Yəni, hər bir, deyək ki, Azərbaycan vətəndaşının gözlədiyi bir sualın, deyici cavabını gözləyir ki, irəli, döyüş əmri. Və biz də bir Azərbaycanlı kimi, bir vətəndaş kimi hər birimizin ən böyük mənəvi borcu ilk növbədə Azərbaycan ərazi bütövlüyünü təmin eləməkdir və döyüş əmrində torpaqlarımızı azad eləməkdir və inşallah ki, biz buna nail olacaq. İlk öncə mən Azərbaycan ordusunun yaranmasının 102-ci ildən münasibətlə bütün hərbiçilərimizi və ilk öncə səngərdə durub düşmənə baxan o gözlərdə, o gözlərə mən belə deyim də heyranam. O insanlara mən təbrik edirəm ilk öncə və bütün hərbiçilərimizi bu bayram münasibət təbrik edirəm. Arzu edirəm ki, tez bir vaxtda biz işğal olmuş torpaqlarımızı düşməndən azad eləyək və bu gözəl bayramımızı o əzəli torpaqlarımızda qeyd edək və qürur hissi ilə deyək ki, biz Azərbaycan ordusuna xidmət eləmişik.